Yuxu kimi serialının məşhur aktyorları İbrahim Çingiz və Aydan Axudzadə əslində kimdir? Gəlin bu cütlüyü daha yaxından tanıyaq. Aydan Axudzadə 24 noyabr 1987-ci ildə Bakı şəhərində anadan olmuşdur. Aktrisa Aydan Axudzadə aktrisa Fidan Axundovanın bacısıdır. Aydan Axudzadənin filmografiyası Həkimlər Bədii serialı 2012-2013 Aktrisa Aydan Rəfiyeva, Həddən Artıq Uyğunluq, 2016 tam metrajlı bədii film, Kişi Sözü 2, 2016-2017, Lal Yuxu, 2017-2018 və Yuxu kimi serialı hal-hazırda da davam etməkdədir. İbrahim Çingizoğlu Əhmədov, 6 may 1994-cü il tarixində Bakı şəhəri, qədim İçəri şəhərdə, Aktyor Çingiz Əhmədov və hüquqşünas Mehriban Əhmədovanın ailəsində dünyaya göz açmışdır. Ailədə özündən böyük bir bacısı var. Uşaq yaşlarından incə sənətə maraq olmuşdur. Uşaqlığının bir çox hissəsi Nəsibə Zeynalova, Çingiz Əhmədov və s. kino xadimlərinin mühitində keçib. Eyni zamanda gənc yaşlarından incə sənətə maraq yaranıb. Aktyor özü bu barədə qeyd edir ki, belə ki, Hollywood filmlərinə baxırdım. Onlarda aktyorların oyunu mənə çox maraqlı gəlirdi. Uşaqlığımın böyük sənətkarımız Nəsibə Zeynalovanın evində aktyorların içində keçib. Ancaq onda deyim ki, uşaq vaxtı çox utancaq idi. Aktyor eyni zamanda uşaq yaşlarından hit filmlərinin pərəstişkarı olub. 2000-ci ildə 189 nömrəli orta məktəbə qədəm qoyan aktyor 2011-ci ildə həm məktəb bitirib. Məktəb vaxtlarından onda incə sənətin daha geniş bir sahəsi olan musiqiyə dərin maraq yaranıb. İbrahim Çingizin şəxsi həyatı. İbrahim Çingizin atası Çingiz Əhmədov komediya aktyoru Azərbaycan Respublikasının əməkdar artistidir. Anası Mehriban Əhmədova hüquqşünasdır. Aktyorun bir bacısı var. Onun kumiri Amerikada aktyoru Jason Momoa'dır. İbrahim Çingiz Hollywood və İspan filmlərinin pərəstişkarıdır. O, xarici kinematografiyanın sizini çox zaman öz üzərində əks etdirir. Aktyor döymə həvəskardır. Onun sözlərinə görə həyatında əsas məqamları döymə şəklində yaşatmaq istəyib. Onun qolundakı bir üzü ağlayan, bir üzü gülən teatr maska döyməsi də mövcuddur. Eyni zamanda futbol həvəskarıdır. Beşiktaş və Neftçi komandalarını dəstəkləyir. Aktyorun bədənində Beşiktaş futbol komandasına aid döymə də mövcuddur. Aktyorun ən sevdiyi əsər yazıcı Anarın Təhminə və Zaur romanıdır. 2011-ci ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti Ayan Mirqasubovanın kursu Teatr və Kino üzrə Dram Aktyor Fakültəsinə daxil olub. Aktyorun sözlərinə görə, atası Çingiz Əhmədov oğlunun incəsənət sahəsinə qəbul olduğuna görə etiraz edib. İbrahim Çingiz qeyd edir ki, atam dedi ki, əgər məndən yaxşı aktyor olacaqsansa oxu. O mənə deyirdi ki, sən başqa ixtisasla məşğul ol. Sözsüz ki, hər sənət çətindir. İncəsənət aləmindəki insanlar bilir ki, bu sənətin özünə məxsus çətinlikləri var. Universitetin son kursunda oxuyan zaman 2015-ci ildə İbrahim Çingiz Ukrayna Kiyevdə köçüb. Aktyor ilkin incəsənət fəaliyyətinə Kiyevdə başlayıb. Musiqi fəaliyyətini reper kimi orada inkişaf etdirərək yerli əhali arasında tanınmağa başlayıb. Eyni zamanda Kiyevdə aparıcı kimi çıxış edib. 14 Mart 2015-ci il tarixində Ukrayna Mənim İstedadım İstedadlar müsabiqəsinin 7-ci buraxılışında Azərbaycan pəhləvanları Laçın və Hüseyin Əbdül Hüseynov qardaşlarının qatıldığı yarışmasının aparıcısı olub. Aktyora orada məşhur bir serialdan dəvət gəlib, lakin o bunu qəbul etməyib. 2 ilə qədər Kiyevdə yaşayan aktyor 2016-cı ildə Azərbaycana qayıdıb. Aydan və İbrahim cütlüyü 7 avqust 2021-ci ildə ailə həyatı qurublar. Onların maraqlı sevgi tarixçəsi olub. Onlar uzun müddət sevgili olsalar da münasibətlərini mediyadan gizlədiblər. Cütlüyün maraqlı tanışlıq hekayəsi var. Belə ki, İbrahim Çingiz Aydan Axudzadənin bacısı Fidan Axudzadə ilə birlikdə Könül Yarası serialına çəkilib. Bir gün Aydan xanım çəkiliş meydançasına bacısını görməyə gedib. Orada İbrahim Çingizlə qarşılaşıblar. İlk görüşdən bir-birini bəyənən cütlüyün beləcə sevgi hekayəsi başlayıb. Cütlüyün qız övladı dünyaya gələcək. Həmçinin İbrahim Çingiz bu yaxınlarda verdiyi açıqlamada bildirib ki, o ailəsi ilə birlikdə hələ də kirayədə yaşayır.